Qocaqçılar, salamlar, necəsiniz? Bugün yenə də söhbətimiz var və maraqlı söhbət davam edir. Məsələ ondadır ki, bugün də çox maraqlı bir yol xəritəsindən danışmaq istəyirəm, amma bu yol xəritəsi daha çox, elə demək olar ki, hamımızı maraqlandıran bir yoldur. Söhbət gedir front-end developer. Bugün müasir front-end developer nələri bilməlidir və nələrdən xəbərdar olmalıdır, onu danışmaq istəyəcəm. Ona görə də çay, kofe nədirsə hazır edin, yaxın durun, söhbətimiz başladı. Gəlin, öncədən mən əvvəldə bildirim ki, söhbətim gedəcək həqiqətən də front-enddən. Yəni, back-end hissəsinə və back-end mövzusuna hələ ki toxunmaq istəmirəm. Onun da ayrıca yolu var əslində. Amma front-end nədir? Siz eşitmişsiniz front-end və back-end, daha kim eşitməyib? Hər kəsin elə başlayacağı addımlarda eşitdiyi bu iki söz var. Front-end sizin interaktiv şəkildə istifadə etdiyiniz, istər mobil telefonlardakı olan proqramların üzü, istər web saytlarda istifadə etdiyiniz hər hansı bir imkan, üzdə bütün dizayn, hər bir şey front-enddir. Mən deyərdim ki, front-endin əksi elə back-enddir. Həqiqətən də, əgər front elə üz qabığı, üzdə görünən front-end, əgər mənim üçün mən hər dəfə qarşımda gördüyüm və onunla mütəmadi işlədiyim user interfacelərdirsə, amma back-end səhnə arxası, deyərdim, pərdə arxası baş verən proseslərdir. Bunu heç vaxt nə görəcəksiniz, nə biləcəksiniz. Orada hər hansı bir məlumatın emalı ola bilər, verilənlər bazası ilə əlaqələr ola bilər, bir çox maraqlı işlər var. Amma bir sözlə, orada baş verən logika, orada baş verən hər bir şey bu back-end sayılırsa, sizinlə dediyim kimi interaktiv olaraq qarşınızda fərq eləmir hansı cihazdan indi bu saat istifadə edib hər hansı bir proqramı və ya saytı istifadə edirsinizsə fərq eləmir. İstər telefonda, istər iPad-də, istər böyük ekranda fərq eləmir. Amma gördüyünüz nəcə o front-enddir və danışacağımız da bugün olacaq front-end. Front-end biliklərinə bugün nələr lazımdır? Gəlin ondan danışaq. Məsələ ondadır ki, front-end dünyası heç də sadə bir dünya deyil. Özdəki bir neçə məqamları gərək sizə deyəm. Əvvəldə sadə başlayanla, bir də sonda möhtəşəm bir biliyə sahib olan və böyük bir imkanları istifadə edənlə olan fərqi göstərmək istəyəm və ən aşağılardan başlayaq. Söhbət gedir HTML, CSS və JavaScript. Mümkün deyil ki, bu üçü front-end biliyində olmaya. Front-end dünyası elə bu üçündən başlayır. HTML mənim üçün web layihənin, web səhifənin öz strukturunu təşkil edən fundamental bilikdir. Yəni, səhifə məsələ HTML üzərindən karkas alır, struktur alır və formalaşır. Bir də CSS var. Biz də buna kaskad stillər deyirik və əksinə. Mənim saytımın rəngi, çaları və bir çox elementləri və hətta interaktiv olaraq üzərinə gələrkən nə olsun və s. və ilaxır bir çox dizayn işimi elə CSS vasitəsilə görürəm. Hə, bir də sonda JavaScript. JavaScript proqramlaşdırma dilidir. HTML, CSS proqramlaşdırma ilə heç bir yaxınlığı yoxdur. Düzdür, sıx əlaqəlidir, sonda neynsən elə JavaScript-də yönələcəksən. Amma məsələ ondadır ki, proqramlaşdırma sizə ilk birinci JavaScript-dən gələcək. Özə o JavaScript-i çox gözəl bilmək lazımdır. Səhifənizi, layihənizi, bütün işinizi real interaktiv edə biləcək bir varlıq və vasitə varsa, o da JavaScript-dir. Mən sizə bir şey deyim və tələbələrimə həmişə deyirəm, İstəyərdim, çox istəyərdim tədris zamanı birinci JavaScript-dən başlayaq, sonra HTML deyək, sonra CSS. Amma məsələ ondadır ki, nə qədər istəsən də bu ardıcılığı yaşada bilmirsən. Hamı birinci və normaldır ki, qaçır, öyrənir dizaynı, qaçır, öyrənir hər hansı bir tek varlığını, rəng varlığını, bunların hamısı biz anlayırıq və sonra gedir JavaScript biliyinə. Amma normalda mən bu cümlələri ona görə qururam ki, normalda bilin, bu qədər də qurduğunuz işlərin hamısı, istər HTML, istər CSS, gedir bağlanır JavaScript-də. Düzdür, HTML, CSS dediyim kimi proqramlaşdırma dilləri deyil. Amma
hər nə edirsənsə əslində, gələcəyin JavaScript üçün edirsən. Çox zaman nə edirlər, çox zaman HTML, CSS bir az öyrənirlər və deyirlər, və salam, mən bildim. Xeyr, bu elə deyil. Belə bir şey mümkün də deyil. HTML və CSS biliyiniz bir də ikinci etap çox ciddi şəkildə artmış olacaq bilik səviyyəsində JavaScript bir də sizin layihənizdə tətbiq olunarkən artıq hiss edəcəksiniz ki, hə, sən demə HTML, CSS əvvəldə öyrəndiyim kimi tətbiq olunmur və ona görə deyirəm ki, heyf, bizim tədrisimiz JavaScript, HTML və CSS ilə başlamır, əksinə HTML, CSS və JavaScript. Bu, bir çox yerdə bəllədir. İlklərdə birinci adımları tanıyırsınız, amma sonunda JavaScript gəlir. Beləliklə, istəyir front-end olun, istəyir back-end olun, fərq eləmir. Həqiqətən də fərq, proqramlaşdırma mütləq olacaq. Əfsuslar olsun ki, bir məqam var ki, bunu da gəlin vurğulayım. İstər-istəməz kursların da o qədər də vaxtı yoxdur əslində, bunu da mən anlayıram. Amma HTML, CSS-ə verilən saat və önəm JavaScript-də o qədər verilmir. Əslində, JavaScript elə bir dünyadır ki, və deyərdim ki, dillər içində JavaScript çox böyük zirvədədir. Bunu siz hətta elə sözü gedən süni intellektdən soruşsanız, belə biz dəfələrlə soruşmuşuq, deyir, JavaScript öndədir, həqiqətən elədir. Məsələn, onda ki, JavaScript döndü, oldu eyni zamanda həm front-end dünyası üçün, həm də back-end dünyası üçün. Təsəvvür edin ki, bir dili öyrənəcəksiniz, amma iki tərəfdə tətbiq edə biləcəksiniz. Bu çox maraqlı bir şeydir. Amma sizin səhifənizi yaşadan və interaktiv edən JavaScript-i, onu gözəl bilmək və ona ayıracağın vaxt çox böyük olmalıdır. Çünki orada gizlənir sizin alqoritmik ideyalarınız, data strukturlar, bütün data tiplər və nə, necə, nə üçün yaranır. Hər şey oradadır və sonra JavaScript-i biləndən sonra. Sonra artıq HTML-in DOM element deyə bir varlıq var. HTML-in DOM elementləri ilə interaktiv şəkildə gözəl yazı bir arada biləcəksiniz. Hə, bir də ümumiyyətlə JavaScript fərdi olaraq ayrıca server dili kimi yaşaya bilir artıq. Ki əvvəllər, lap əvvəllərdə aydın məsələdir, indi də əslində çox da böyük bir belə deyədim, fərq eləmir, amma əvvəllərdə ancaq frontend üçün və heç bir serverlə server mühitində yaşamayacaq bir dil kimi yaranmış JavaScript bugün xaliqələr yaradır. O həm server tərəfdə yaşaya bilir, həm də eyni zamanda frontend. Aydın məsələdir, sizin işiniz frontenddə onu gözəl bilməkdir. Hələ backend dünyasına keçid almırıq. Dediyim kimi, önəm verdiyim tərəf nədir? Frontend. Beləliklə, ilkin sizin yolunuzda olacaq biliklər HTML, CSS və JavaScript. Üçü də mükəmməl olmalıdır. Buradan vurğulamaq istəyirəm ki, Kozias kanalında ayrıca JavaScript biliyi və ona dair bütün dərslər yazılır və bir çoxu da var. Mən maksimal əlimdən gələni eləyəm ki, JavaScript-i bizim Azərbaycanda gözəl bilsinlər. Bilsinlər yox, gözəl bilsinlər və buna dair əslində JavaScript dünyasına dair çox maraqlı mən çalışmışam, dərslər yaradım və incəliklərə toxunum, eyni zamanda real misallar verim. Məsələ ondadır ki, JavaScript-i gözəl biləndən sonra dediyim kimi, sizin artıq level proqramlaşdırma səviyyəniz artmalı olacaq və mən əvvəldə vurğuladığım kimi, JavaScript frontend dünyasındakı kimi JavaScript biliniz artdıqca sizin həqiqətən də frontend leveliniz də artacaq və bu səviyyə çox zirvələrə qalxacaq. Məsələ ondadır ki, JavaScript-i gözəl biləndən sonra ortaya TypeScript gəlir. Mən JavaScript-i gözəl bilməsəm, heç ona keçid ala da bilmərəm. Amma bugünkü gündə ən böyük layihələr özün özlüyündə TypeScript üzərindən yazılmasını istər-istəməz tələb edir. Yəni, TypeScript-də yazılması gözəldir. Amma bu JavaScript biliyindən sonra gələn bir imkandır və mütləq bu da Kodias kanalında dərs kimi işıqlandırılacaqdır. Amma deyirəm, sən demə HTML, CSS, JavaScript deyib durmaq lazım deyil. Söhbət ondadır ki, səviyyəcə və layihənin öz nəhəng forması sizə elə məcbur, sizi məcbur edəcək ki, siz başqa JavaScript-in bugün müasir 2024-də nə imkanları yoxdur, müasir imkanlarına yönələsiniz. Biz hamımız JavaScript-i sadə istifadə etmirik. Hələ onun imkanları var, belə deyək, hələ ona duz da qatırıq. Olur möhtəşəm, JavaScript tək deyil və deyəcəklərim bundan sonra JavaScript üzərindən möhtəşəm biliklərdir. Hərdən də sizlər Instagram ya Facebookdan, hərdən də TikTokdan da yazırsınız ki, bəs hansı müddətə öyrənək?
Və burdan bildirim, işləyənə, işləyənə bilsiniz nə deməkdir? Gündə ən azı 4 saat, gündə ən azı 4 saat. İşləyənə bir işləməli gözəl öyrənməsi üçün 3-4 ay sərasər işləməklə böyük bir bilik bazası start olaraq mənimsəyə bilər. Gözəl. Eyni zamanda CSS üçün də həmin vaxt keçərlidir. Yenə də 3-4 ay yenə də çox gözəl üzərində işləməklə. Dediyim kimi 4 saat minimum. Fərqi yoxdur yaşınız neçədir. Həqiqətən də bu belə olmalıdır. Və əgər HTML nədir biləndən sonra, CSS nədir biləndən sonra, HTML dünyası sərhədsiz dünyadır. Bir çox şey varsa, bir çox şey sizə göstərməyiblər. Mən HTML və CSS dərslərini Kodyazda inanmıram deyəm sözün açığı. Çünki proqramlaşdırma dünyasında demək olar ki, nə göstərəcəmsə, HTML, CSS elə avtomatik gəlmiş olacaqdır. Amma mən HTML, CSS dərsləri bundan qabaq deyəndə imkanların elə bir məqamlarını göstərirdim ki, dedim, bunu heç bir yerdə tapamayacaqsınız. HTML-də də yazılmayıb. Və bir çox müəllimlər də bunu sizə göstərməz. Əslində, sərhəd yoxdur, amma normalda bütün yerdə, hər yerdə yazılır ki, belə eləyin, belə eləyin, belə eləyin. Amma normalda sərhəd yoxdur. Bunlar inşallah mən hər video çəkəndə inşallah ki, qarşımıza çıxacaq. Amma HTML, CSS ciddi işləyənə gözəl vaxt çərçivəsində öyrənilibsə və bundan qabaq TypeScript-dən danışmışdım, tipləri gözəl təşkil olunmuş bir JavaScript-də imkandır. Onu gözəl biləndən sonra baxın, bu səviyyəyə də çox gəlib çıxmaq lazımdır. JavaScript-də ayıracağınız vaxt ən azı 6-7 ay olmalıdır, ən azı ilk start üçün, demirəm, professional olmaq üçün. Professional olmaq üçün sizə illər lazımdır. Amma bu işi sevmək üçün də ən azı bir 6-7 ay lazımdır. Yenə də həmin o işləyənə aiddir. Amma əgər siz JavaScript-i də bildiniz, üzərinə 1-2 ayda gəlin ki, TypeScript-i öyrənmək üçün, hə, ondan sonra siz ən böyük, yuxarıda bir zirvə də var. O da sizin framework-lər istifadəsi. Gözəl bir şeydir. Kitabxanalar, framework-lər, o qədər maraqlı imkanlar var və bu ancaq o kəslərə aiddir ki, JavaScript-i bilir, TypeScript-i bilir, HTML nədir? Gözəl bilir, CSS nədir? Gözəl bilir. Hə, ondan sonra keçid alar, dediyim kimi, o qədər sərhədsiz bir məqamları HTML-də görəcək. Hə, ondan sonra React, Angular, Vue.js fərq eləmir. Bunların hamısını gözəl istifadə edə biləcək. Amma normalda, dediyim kimi, bu sözü gedən framework-lər, kitabxanalar fərq eləmir. Bütün bu uca biliklər sizdən TypeScript istəyəcək çox zaman və dərin JavaScript biliyi. Baxın, bunlara keçid ala bilmərsiniz JavaScript-iniz axsıyırsa. Amma belə bir imkanları bilmək gözəldir. Ən çox istifadədə olan, ən çox istifadədə olan React-dır. Və bir də daha güclü bir layihə yazmaq istəyəndə sözü gedir Vue.js. Məsələn, onda ki, Vue.js hər şeylə tamamlanıb. Amma React-ın özünə də çox maraqlı əlavələr var, onu da danışacaq. Beləliklə, istər Angular. Angular özü də tam bir məhsuldur. İstər Angular, istər React, istər Vue.js. Sizin növbəti həqiqətən də gələcəkdə gözəl bir iş sahibi olmaq istəyirsinizsə və maaş, məbləğ əldə eləmək istəyirsinizsə, bu biliklərə, bu biliklərdən ən azı birinə kimsə React seçir, kimsə Vue.js seçir, fərq eləmir. Onsuz da bunları bilə-bilə digərlərini də öyrənə biləcəksiniz, seçir və bu işin ustası olur. Baxın, bunları bilməklə siz bir pillədə daha da zirvəyə doğru getmiş olacaqsınız. Davam etmədən qabaq, gəlin bir faktı indidən bildirim ki, sadaladıqlarım, dediklərim boşuna deyil. Həqiqətən də gedib iş elanlarına baxsanız internet üzərindən, görəcəksiniz ki, mən saydıqlarımın elə özünü bilənlərə həqiqətən də həm ehtiyac var, həm də eyni zamanda çox gözəl pozisiya var. Yəni, bunları bilən artıq həm proqramlaşdırma komandasında bir maraqlı vəzifə sahibi olacaq və eyni zamanda müvafiq gözəl bir maaş soruşsalar ki, bəs bu qədər biliyə iş varmı? Dəhşət var. Özlə, əslində, yenə də deyirəm, front-end biliyi back-end developer olsan belə mütləq lazımdır. Mütləq lazımdır, əgər həqiqətən də özü full stack hiss etmək istəyirsənsə. Amma yenə də deyirəm, iş elanlarında görəcəksiniz ki, nə qədər vacib imiş JavaScript, React, TypeScript biliyi, HTML, CSS-dən heç danışmaq da istəyir. Mən bunu bilmədən dənə dünya və həqiqətən də
görürsünüz ki, həm maaş etibarıyla, həm də istək etibarıyla heç kim sadə yazmır. JavaScript-i bilirsənmi? Siz elə iş elanlarına baxsanız görəcəksiniz ki, ay Allah, bir deyil, iki deyil, min dənə şey sayır. Min dənə şey sayır ki, bunları bilirsənmi, bunları bilirsənmi, bunları bilirsənmi. Və bu normaldır. O peşəkar axtarır. O gözəl frontend developer axtarır. Ona görə də saydıqlarım bunların hamısı sizə lazım olacaq və mənə inanmayan iş elanlarını aça bilər. Davam edək və bu qədər işləyirsinizsə, bu qədər maraqlı layihələr yazırsınızsə, çünki bu qədər biliyin içində layihə yazmağa artıq başlamalısınız. Bir frontend kimi sadə bir işlərdən tutmuş mürəkkəbinə doğru getmək əslində düzgün olar, amma olur da, mən həmişə bunu vurğulamışam yol xəritələrində, olur da siz kompüterinizi dəyişsəniz, başqa bir iş yerində olsanız və yaxud da ki, kimdənsə öz bütövlüklə kodunuzu və layihənizi deməli paylaşmaq istəyirsinizsə, bunun üçün ən gözəl imkan Git repozitoriyadır. Git belə bir gözəl bir əslində proqramdır. Üzərindən birbaşa sizin internetdə olan repozitoriyaya sahəyə ata bilirsiniz və hansı kompüter, hansı yerdə asılı olmayaraq istənilən kompüterdən, istənilən tək internet olsun bəsdir, istənilən yerdən özünüzü bundan qabaq yazıb yaratdığınız layihələri təzədən çağırıb işləmək olur. Həm də ki, bu versiya kontroldur. Məsələn, layihənizi bir dəfə yazdınız, bu birinci versiyadır. Sonra yenilədiniz, bunun adını qoyduğunuz ikinci versiya, yenə də Git repozitoriyaya ata bilirsiniz. Eyni zamanda həmin bu Git üzərindən web interface də qurublar. Çox gözəl, baxın, artıq frontend dünyası gəlir elə bu məsələyə. Elə Git məhsulunun frontend tərəfi GitHub-dır. Həqiqətən də web üzərindən bütün işlərinizi də görə bilirsiniz. Oradan qeydiyyatdan keçdinizsə, faylarınızı oraya ata bilərsiniz və möhtəşəmdir. Siz bugün özünüzə portfolio qurmağın ən gözəl saxlama yeri həm işlərinizi qurursunuz, həm də kodlarınızı saxlayırsınız. Ən gözəl yeri Git repozitoriyadır. Sabahsı gündə işə çağırsalar, desələr ki, nə layihən var, nə proyektin var, fleşka ilə gəlməyin. Əgər gözəl, əla və belə gözəl bir proqramçı görünüşünü almaq və yansıtmaq istəyirsinizsə, desələr göstərin layihənizi, siz onu Git repozitoriyadan açıb göstərsəniz, olacaq möhtəşəm. Deyəcəklər, da bilir də, biz də soruşmarıq. Yəni, onlar da soruşmaz ki, Git nədir bilirsənmi? Ona görə də portfolionuzu, işlərinizi, bütün nəyi bacarsınızsa, Git-də saxlayın. Bununla iş bitmədi. Bəli, həqiqətən də saydıqlarım bitmək bilmir. Və məsələ ondadır ki, bu dəfə deyəcəyim CSS-in özünə aiddir. Sizin layihə çox böyük olanda və CSS varlığı, stil və dizayn sizdən böyük bir yazılar tələb edəndə siz biraz yorulacaqsınız. Və bunun üçün əslində həll tapılıb. Mən elə o vaxtları biz artıq bilirdik ki, bizim üçün LESS deyə bir imkan var idi. Preprocessor deyir ona CSS üçün. Sanki CSS-də proqramlaşdırırsan. Çox gözəl imkanı yaradıblar həddən ziyadə və biz artıq bilirik ki, əgər kodumuz çox böyük olmalıdır və onun içindəki CSS-lər də kontrol altında və rahat belə deyək də çox gözəl təşkil olmalıdır. Mən elə yazım ki, gözəl də tətbiq olunsun, elə yazım ki, mən burada qısa yazsam, amma hər yerə şamil olunsun. Onda sanki elə proqramlaşdırma kodu yazar kimi less, stylus ya da eyni zamanda bugün ən çox istifadə olunan SAS preprosessorlardan istifadə edə bilirsiniz. Siz CSS elə yazırsınız ki, sonda compile olunur və CSS faylı yaranır. SAS üzərindən elə maraqlı CSS-lər yaratmaq olur və deyirsən ki, ayda mənim işim daha da dinamik oldu, daha da gözəl oldu, ay nə gözəl və bu əslində layihənizə bir rahatlıq qatır, sizi də öz kodunuzda belə deyək, yazdıqlarınızdan bezdirmir. Çünki CSS elə bir şeydir ki, yazdıqca yazırsan, ona görə də preprosessorlar nədir dizayn dünyasında bunu bilmək lazımdır. Ona görə də ən çox istifadədə bugün SAS-dır. SAS biliyi də sizdə mütləq olmalıdır. Davam edək. Bəli, həqiqətən də davam etmək lazımdır. Mövzum nədir? Baxın, preprocessor dedimsə, CSS bir kömək, bir rahatlıqdır. Nə gözəl. Amma məsələ ondadır ki, bugünkü gün üçün demək olar ki, web dizaynerlər ən çox öz kodlarında
nələrdən istifadə edirlər dizayn kimi, CSS dünyası üçün söhbət CSS-dən gedir hələ də. Onları demək olar ki, yığıblar özlərinin frameworkində və bizə təklif edirlər. Əslində, çoxdur frameworklər. Foundation var, Tailwind var, Bootstrap var və digər və s. Amma hərə özü üçün birini seçir və istər-istəməz digərlərinə də yönəlir. Amma fikir verin, CSS dünyasına hətta framework gəlir. Sizin işlərinizi 50%, ən azı 50% sadələşdirir. Onsuz da, amma məsələ ondadır ki, bilənə də ha, onsuz da bu frameworklər olmasaydı və preprocessor olmasaydı, CSS-i özüm də gözəl yazırdım. Amma bunları bizim işimizi asanlaşdırmaq üçün, biliyimizi deyir, məhv etmək üçün yox ha, yəni biliyin olmalıdır ki, sonra bu rahatlığı hiss edəsən, amma ən çox bugün istifadə olunanlar elə Bootstrap ya da Tailwind, sadəcə Tailwind içi daha zəngindir. Baxmayaraq ki, mən layihələrimdə bir çox zaman Bootstrap istifadə edirəm və bu rahatdır və bir neçə videolarımda hər hansı bir mövzularda tətbiq eləmişəm. İstər PHP-də olacaq, istər Python-da olacaq, istər JavaScript-də olacaq, ən çox olacaq bir framework varsa, o da Bootstrapdır. Mənə onu yazıb göstərmək daha tez və daha rahatdır və eyni zamanda da bir çox layihələrdə də hamımız istifadə edirik və beləliklə, sən demə, sənin dizaynında front-end developer kimi əlavə bir imkan gəlir və bu bir mənim üçün UI tool-dur. Haçan mən daha özümü yormadan, amma biliyə sahibəm, vaqifəm, mən ona söz yox, amma özümü daha da maraqlı hər hansı bir şirkətin yaratdığı məhsuldan yararlana bilirəm və bu söhbət gedir elə Tailwind, Bootstrap, Foundation və s. və ilaxır. Buna hamısı tanıyacaqsınız və görün nə qədər sayıram və front-end developer bir o qədərini də bilməlidir. Bəlkə də başda demədim, bəlkə də elə əvvəldə deməliydim, amma gəlin sonunda bir məqamı da vurğulayım. Məsələ ondadır ki, Node.js deyə bir varlıq var və bu ana qədər tək browserlərdə yaşayan JavaScript dili, çünki ancaq və ancaq frontend üçün lazım idi və web səhifədə, HTML səhifədə işləsin deyə lazım idi və browserdən başqa heç yerdə işləməyən bu dil bir gün ayaq açdı. Keçdi backend dünyasına. Buna şərait quruldu Node.js vasitəsilə. Node.js gözəl və müasir bir imkandır JavaScript fayllarını icra etməyə. Sanki backend dili fayllardan biridir. Və deyirsə, nə gözəl. Çünki məsələn Python biləyəm ki, backenddir. PHP backenddir. Java-dır backenddir. C# backenddir. Yəni backend dillər çoxdur və onlar həqiqətən də backenddir. Onlar dönüb hansısa bir deyək ki, formadan backendə keçid almıyor. Amma JavaScript elə deyil. JavaScript backend deyildi Node.js olmayana qədər. İndi isə browser olmadan mən elə Kodias kanalında JavaScript dilinin bütün videolarında elə Node.js istifadə edirəm. Və təsəvvür edin ki, browser olmadan mən bütün fayllarımı icra edirəm. Nəticəsini göstərirəm sizə. Arada düzdür, qayıdıb eyni zamanda browserdə olan imkanı və fərqi də göstərirəm. Amma mən Node.js-də hər şey edirəm və sizi də sövq edirəm ki, bu biliyi bilərsiniz. Və Node.js-siz bugün demək olar ki, mən sadaladıqlarım, imkanlar, frameworklər heç mümkün də deyil. Ən gözəl işinizi elə Node.js üzərindən yaradacaqsınız və React, Angular, Vue.js bu bilikləri gözəl edəcəksiniz. Sonda vurgulayacağım bir də odur ki, React dedim deyə yadıma düşdü. React-ı gözəl bilirsinizsə və möhtəşəm öyrənmişsinizsə, möhtəşəm dediyim kimi ən azı gündə 3-4 saatdan gedir, ən azı. Məsələ ondadır ki, React üzərindən əlavə bir, deyədim, xırda xudmani gözəl bir framework veriblər. Möhtəşəmdir, Next.js. Ümumiyyətlə, Next.js-i bilmək lazımdır və deyirsən ki, ayda nə gözəl, nə maraqlı, möhtəşəm bir əlavədir. Çox möhtəşəm bir əlavədir və sizi bu işlə lap peşəkər, layihəniz olur dəhşət gözəl. Və görün, nə qədər şey sadaladım və özünüz üçün əgər server yaradıb Node.js dünyasında hər hansı bir iş görmək istəyirsinizsə, ayrıca Express də var. Baxın, o qədər imkanlar var. Mən sayaram, mən bundan ciddilər də var sayaram, amma bura kimi gəldinizsə, bilin, istənilən işdə yer var. Bilin ki, bu qədər saydıqlarımın içində hamısını bilirsinizsə, demək ki, siz bu işin artıq peşəkarı olmağında ciddi bir addım atmışsınız. Amma aydın məsələ ki, illər də lazımdır buna. İlk mən dediyim
gözəl öyrənmək üçün lazımdır və bu işdə də istər-istəməz bu qədər sadaladımsa, hardasa yox-yox yerdə söhbət getsin lap, məsələn, bir 20 ay, ən azı 20 ay lazımdır ki, siz bu saydıqlarımı ciddi olaraq kompleks şəkildə asta-asta öyrənə-öyrənə, sonra qatıb bir yerdə tətbiq edib bu işin, belə deyək, peşəkar olma cəhd edəsiniz. Çünki gözəl işləmək lazımdır. Bu sizin vaxtınızdan, ömrünüzdən getmir. Bu sizin sərmayənizdir və sərmayə gözəl olmalıdır. Bəlkə də deyəcəksiniz ki, bitmədi mi? Bu an bitdi. Həqiqətən də bitdi. Bu qədərini bilib etmək artıq siz bilin ki, bu işin ustası olacaqsınız inşallah. Və bu bir xəritədir. Bu bir yoldur. Bu bir başlanğıcdan ta zirvəyə kimi və nə kimi bilikləri bilsəniz, bəsdir ki, siz lazım bir kadr olasınız. Bu o qədər vacibdir. Söhbət Azərbaycandan getmir. Azərbaycandan kənar, Azərbaycanın hüdudlarından kənar olan bir yerdə də siz bir nömrə olacaqsınız. Mütləq şəkildə və mən inanmıram bu qədər bilik sahibi olan kimsə belə deyək, arzuladığı işə yələnməsin. Mümkün deyil. Çünki o qədər böyük şirkətlər var ki, front-end developerə dəhşət ehtiyacı var. Dəhşət. Və bunların hamısını bilib vaxtınızı səmərəli istifadə etsəniz, gələcəyinizə böyük bir sərmayə qoysanız, bilin, gələcəyiniz parlaqdır. Bir mənalı olaraq. Mən də Kocas kanalı adına ancaq əlimdən gələn edirəm ki, JavaScript dünyasına dair nələr varsa bir-bir göstərim və sağ olun, mən kommentlərdə də oxuyuram və həqiqətən də mənə xoşdur ki, siz elə bir şeylər öyrənirsiniz, harada ki, heç bir çox yerdə görməmişsiniz və yaxud da ki, Azərbaycanca heç təqdim olunmayıb, təklif etməyiblər və görəm ki, həqiqətən də mən dediyim JavaScript-də olan məqamlar sizin üçün çox maraqlı olur, yenilik olur və davamını istəyirsiniz. Hamınızın bir ağızdan davamı gəlsin deyirsiniz. Xoşdur, amma deyir, insanların imkanları hüdudunda. Çünki mənim hələ Python-ım var, mənim hələ PHP-im var. Amma əlimdən gələni edirəm, ona sözü yox. Və JavaScript dilini çox inşallah gözəl bir səviyyədə və saydıqlarım içində olmaqla gələcəkdə tamamlayacağım. Ona görə də Kocas kanalına abunə oluruq. Like və paylaşım. Çünki başqa yolu yoxdur. Gözəl proqramlaşdırmanın elə yol xəritəsi budur.